Prezident İlham Əliyev baş nazirin müavinləri Əli Həsənov və Hacıbala Abutalıbov istefa ərizələri ilə bağlı qəbul edərkən, onların bu qərarlarının hökumətdə olan digər yaşlı məmurlar üçün də nümunə olacağını inandığını deyib. Prezidentin bu bəyanatından sonra sosial şəbəkələrdə yaşlı məmurların adları açıqlanır. Həmin şəxslərdən biri də baş nazirin birinci müavini Yaqub Eyyubovdur. Bəs görəsən, 74 yaşlı Yaqub Eyyubov prezidentin bu çağırışına qoşulmaq istəyirmi? Günün səsi.org saytı bu sualla bağlı baş nazirin birinci müavininə müraciət edib. Yaqub Eyyubovun suala cavabı isə qısa olub. Stat: məndə bu barədə heç nə soruşmayın. İşdən azad olunan şəxslərlə bağlı da hər hansı bir şərhim yoxdur. Statın sonu.